İndi isə öz ixtirası ilə dünyaya səs salan Ginnesin Rekordlar kitabının adını yazdırmış mükafatını almaq üçün səhnəyə Alı Mirzayevi dəvət edirik. Vay sən də özən bu. Bəli atacan, mənəm o. O nətər yanı sənsən? Bununla da bitmir. Sənə maşın da almışam. Sürpriz edəcəydim. Aşağıdadır. Hə bir də ki özüm biraz inkişaf elətdirmək istədim. Ona görə də universitetə imtahan verdim. İndi isə ay təhsil azda topladığım balı yazmışam. 7 illik statistika ilə hara düşəcəyimi təxmin edəcək. Cəmi də 10 manat ödəniş eləmişəm. Narahat olma, öz cibimdən eləmişəm. A, cavab gəldi. İş təhsilimi Bakı Dövlətdə alacam. Özdə hüquqşünaslıq, sən istədiyin. Alo? Alı salam, o direli ver də mənə. Xeyr Bəxtiyar əmi, atamdan icazəsiz o dreli heç kimə verə bilmərəm. Atam da evdə yoxdur. Sağ olun. Hə ata, çörəyi də almışam, zibilləri də atmışam. Ondan narahat olma. Saat 9-dur, gecədir, çıxa bilmərəm da çölə. Atam da evdədir, birdən mənə iş tapşırır. Ayda, təmiz yadımdan çıxmışdı. Ata, bu il Evlənmək qərarına da gəldim. Özdə qızı da tapmışam. Qəşəng nəvələrim. Təhsil azda balımı yazdım. Ay təhsil azda balımı yazdım. Hüquqşünaslıq. Xeyr Bəxtiyar əmi, atamdan icazəsiz o dreli verə bilmərəm. Sən maşın almışam. Çörəyi də almışam, gəlmirəm saat 9-dur, gecdir. Ata dayı yatırdın, narahat eləmək istəmədim. Dreli verdim Bəxtiyar əmiyə. Özüm də gedirəm voyenkomata, universitetdən kəsilmişəm. Для защиты России и нашего народа. Мы, безусловно, Vay Allah şükür. все имеющиеся Şükür yuxuymuş. в нашем распоряжении. Vay yuxuymuş, ürəyim partladı. Это не O şükür.